Çempiyonlar Ligasında ikinci təsnifat mərhələsinin cavab oyunlarına start verilib. Xəbər Studiya xəbər verir ki, ilk oyun günündə 4 görüş baş tutub. Azərbaycan çempionu Qarabağın növbəti mərhələyə vəsiqə qazanacağı halda hansı komanda ilə qarşılaşacağı da bəlli olur. Belarus çempionu Batı səfərdə də qalib gələn Arisi artıq növbəti mərhələdəki rəqibini gözləyir. Aris'ten başka Panathinaikos, Olimpia Ljubljana ve Slovan Bratislava da 3. təsnifat mərhələsinə vəsiqə kazanıb. Qarabağ isə növbəti mərhələyə vəsiqənin taliyinə bugün Bakı Olimpia Stadionunda karşılaşacağı Polşa Rakubu ile cevap maçında aydınlık getirecek.